Hörmətli MyMentor səhifəsinin izləyiciləri, gəldik çatdıq 2022-ci ilin sonuna. Və hər il olduğu kimi, bu ildə mən sizlər və özüm qarşımda bir məruzə etmək istəyirəm. Bilirsiniz ki, 2021-ci ilin dekabr ayında mən sizə bir video paylaşdım. Həmin vaxt MyMentor səhifəsinin cəmi 6 ayı tamam olmuşdu. İndi isə 1 il 6 ayı tamam olmuş olur. Son bir ildə nə işlər gördük? İlk öncə gəlin başlayaq səhifənin izləyici sayından. Diqqət etsəniz, keçən ilin məs bu vaqtlarında bizim səhifəmizin cəmi təxmini 8000 üzü var idi. İndi isə bizim üzlərimizin sayı hardasa 3 dəfədən daha çoxdur. Yəni 26 minindən daha çoxdu yolaşdır. Əslində bir kitab xülasəsi səhifəsi üçün, bir şəxsi inkişaf platforması üçün bu kifayət qədər uğurlu və qənaətbəxş hesab edilə bilər. Çünki gəlin səmimi şəkildə etiraf edək ki, Azərbaycanda bu günləri kitab oxumaq o qədər də trend halını almamışdı. Amma buna rəğmən təbii ki, mən çox çalışdım. Hal-hazırda da ondan daha çox çalışıram ki, insanlarda ilk öncə kitab oxuma verdişlərini açılıyam. Oxumayan insanlara isə mənim premium kitab xülasələri klubunda təklif etdiyim kitabların xülasələri qulaq asmağı ən azından təklif edim. Premium kitab xülasələrində nə baş verdi bu illər yoldaşlar? Nə az nə çox, keçən ilin yanvar ayından təbii ki, hesablasaq, bəzi aylarda 5 kitab, bəzi aylarda 3 kitab xülasəmiz oldu. Gəlin bunu ortalama 4 kitab şəklində götürsək, bir il ərzində 48 kitab xülasəsi təriblərlə bir yerdə mən sizlərə təqdim etdim. 48 kitab nə deməkdir? Bu deməkdir ki, mən və klub üzvləri bu il keçən ilə nisbətdə 48 kitab qədər daha savadlıyıq. 48 kitab qədər daha çox biliç və inşallah çox biliyi həyata tətbiq edənlər artıq bacarıq sahibi olmuş olarlar. Mən açıqcası bunu nitqimdə, danışıqımda hayat standartlarımın artmasında istər maddi, istər mənəvi və əsas da çevrəmin, yəni network deyirik biz buna, çevrəmin kifayət qədər artmasında hiss elədim. Mən bu il ərzində onlarla yox artıq, yüzlərlə yeni insanlarla tanış oldum və onların içərisində Həkimlər, mühəndislər, dövlət müəssisələrində çalışanlar, özəl sektorlarda çalışanlar, biznesmenlər və s. və s. İnanın ki, bunun özü elə mənim üçün böyük bir hədiyyə oldu. Yoldaşlar, 48 kitab əslində sizlərə az rəqəm kimi görünməsin. Çünki bəzi insanların həyatı boyu heç 48 kitab oxumadığını biz çox görmüşük. Mən elə gəlir. 48 kitabın içərisində biz Motivasiyada necə qalmaqdan tutmuş, iradə gücümüzü necə inkişaf ettirərik, vərdişlər necə formalaşmalıdır? Biznes, marketing, psixologiya, şəxsi inkişaf, karyera, sağlamlıq, istər mental, istər fiziki cəhətdən və buna bənzər xeyli-xeyli mövzuları işlədik. Kitab xülasə etməyin, şaxsan mənim üçün ən önəmli məqamlarının biri ondan ibarətdir ki, yoldaşlar, biri var, sən sadəcə kitabı özün üçün oxuyursan, kitabın sonuna çatdın Kursun kənara və digər kitaba keçirsən. Kitab xülasə etmək şə xüsusi bir bacarıqdır yoldaşlar. Oxudum, kənara qoya bilmərsən. Oxuduğunu bir də oxumalısan. Oxuduğunu dinləməlisən. Oxuduqların arasından ana məqamları çıxartmalısan. Tezisləri çıxartmalısan. O tezisləri dəstəkləyəcək fikir və misalları tapmalısan. Bunların hamısı hər kitabı mən xülasə eləyəndə yoldaşlar sanki o kitabı bir yazırmış kimi deyim idi. Yəni hiss edərmiş kimi olurdum. Yəni canıma hopurdu o kitablar. Və klub üzvləri təsdiq edə bilərlər ki, mən klub ərzində, yəni bir kitabın 3 saatlıq xülasəsi olurdu. <laughs> Bu nəslində bilmirəm nə dərəcədə xülasə demə olar, çünki adətən xülasələr çox az müddətə aid eləməytdi, amma mən çalışırdım ki, kitabda elə bir nöqtə qalmasın ki, mən onu buraxmış olum, həm özüm üçün, həm sizlər üçün. Və klubun üzvləri də bilirlər ki, kitabın xülasəsi ilə keçinmirdim. Hər kitab barədə infoqrafik slaydlar hazırlayırdım yəni şəkildə görüntüsü qısaçox təbii ki. Və bununla bərabər 3 saat ərzində danışıqlarımın 15, bəzən 18, bəzən 20 səhifəlik PDF icmalını da Azərbaycan dilində çıxarıb bunu dostlara, yəni ki, klub üzvlərinə təqdim etdim. Baxın, bunlar hamısı gözlə görünən nəticələrdir. Amma gözlə görünməyən nəticələri mənim üçün bizsiz nə qədər şox oldu yoldaşlar. Baxın, bəzən hətta mən isə səmimiyyət etiraf edim ki, mənim e, yaxın dostlarımdan mənə deyirlər ki, oxa mənim bu klubun qiyməti 25 AZN-dir. Səmimi deyək də, ayda 3-4 təlim keç, 12-15 saat dərsə danış və onlarla saat bunu hazırlamasına sərf et və bunun müqabilində ayda 25 AZN olsun. Amma mən hesab edirəm ki, bu ədalətlidir. Ən birinci ona görə ki, mən çox şey öyrənirəm. Mən təkcə kitab oxumuram bura. Və dedim kimi, artıq auditoriya qarşısında çıxış etməyi bacaracağını inşaf edirəm. Mən əziyyətə alışdırıram özümü. Çünki o kitabları hərəsini 1 həftəyə qurtarmaq üçün bir kitab təxmini 10-12 saatlıq audiobook olur. Sizlər özünüz görürsüz. Hər səhər mən gəzərəm onları dinləyirəm. Dinlə, konsentrasiya ver, hazırra oxu, nəticə çıxar, paylaş. Bəli, ola bilsin ki, bu günləri onun bazar dəyəri o qədər deyil. Amma mənim üçün e, hesab edirəm ki, bu çox dəyənlidir. Yalnız ona görə yox ki, onun müqabilində mənə 25 AZN ödəniş var, amma həmçinin ona görə ki, mən çox güclənirəm və bunu özüm hiss edirəm. Hər saniyə, hər dəqiqə hiss edirəm yoldaşlar. İkinci önəmli bir məqam budur ki, şəxsən klub üzvlərinə mənə demək olar ki, hər gün fərqli-fərqli üzlər tərəfindən xoş mesajlar yazılır. Kimlər isə artıq çəkdən Artıq qurtulublar. Kimlər isə artıq biznes fəaliyyətinə başlayıblar. Kimlər isə artıq əvvəllər aldığı məvacidən bu günlər qat-qat çox hallar. Kimlər isə artıq depressiyadan qaza olublar. Kimlər isə artıq e, xəyal gücünü gücləndiriblər, iradəyə sahib olublar, faydalı vərliklərlədir və s. Bunları mənə deyillər və göstərirlər yoldaşlar. Məyə elə gəlir ki, ən böyük uğur bu dəyərlərim budur. Aydınlım yoldaşlar. Və son bir məqamada toxunmaq istəyirəm yoldaşlar. E, diqqət eləsəniz, mən bu kitabların arasında, yəni seçib klublərə təq etdim kitabları heç biri təsadüfi seçilən kitablar deyil. Soruşsanız ki, hansı kriteriyalara görə təyin edirsiniz? Mənim cavabım budur. Bilirsiniz ki, mən gündə 50, 60, bəzən 100 insanla, yəni əlaqə dolduram. Onları dinləyirəm, problemlərə baxıram. Cəmiyyət olaraq boşluqlarımızı aydınlaşdırmağa çalışıram və məs o gördüyüm boşluqlarda kitablar seçirəm. Bu barədə mən mentor saatı görüşlərində də artıq çox danışıram, klub üzvləri də bilirlər. Ona görə də bunu nəyə görə deyirəm yoldaşlar? Yeni ildən etibarən də fərqli olmayacaq. Mən çalışacağam ki, mənim, sizin və cəmiyyət olaraq hamımızın bu günləri əziyyət çəkdiyi məsələlərdən qurtulmaq yolunda bax bu kitabları xülasə edək. Bəli, karyera qurmaq gözəldir, pul qazanmaq gözəldir, gələcək barədə düşünmək ondan da gözəldir. Amma ilk öncə biz gərək ki bu gün sağlam vərdişlərə yiyələnalaq. Gərək ki bu günləri başlayıb da bitirə bilmədiyimiz işlərin köklü səbəblərini axtaraq, tapaq və onları bir dəfəlik həll edək. Bilirsinizmi, bu günləri insan xəstələnəndə ona iki şəkildə müalicə etmək olar. İngiliscədə yaxşı bir söz var, treating, bir də var healing. Bunlar ikisi də əslində müalicə anlamına gəlir. Amma treating təxmini buna bənzəyir ki, sən bir ağrı kəsici vurursan və müəyyən müddətə o ağrını dondurursan. Amma donun vaxtı çatanda, açılanda yenə də o ağrı, ağrı ilə üz-üzə qalırsan, bəlkə də daha şiddətli silah. Amma yoldaşlar, healing dediyimiz, yəni bu artıq holistic healing, yəni tamamilə artıq sağalmaq, yəni sən iynəylə dərmanla deyil, sən həyat tərzini dəyişməklə sağalırsan. Bax, mənim etmək istədiyim budur. Sizlərə tez bazar necə deyirlər, təcili həll yolları təklif etmirəm və etmək istəmirəm. Sizləri emosional şəkildə manipulyasiya etmək istəmirəm. Mən sizlərə qalıcı effekti olacaq metodlar, instrumentlər, texnikalar təklif etmək istəyirəm. Amma qalıcı oyan şeylər zamanla gəlir, əziyyətlə gəlir. Və mən ümid edirəm ki, artıq gələn ilin bu vaxtı mən sizə növbəti məruzəmi verəndə bundan qat-qat çox nailiyyətlərlə qarşınızda çıxış edə biləcəm, həm özümün, həm də sizlərin. 2023-cü ildə hamınıza ilk öncə sağlam, daha sonra məhsuldar və daha sonra isə maraqlı Heyət Arzedra. Sağ olun dostlar. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfsilatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli sakit şəkildə baxa bilərsiniz. Və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm.